Xəbərlərimizlə davam edirik. Reportajdan bir məlumatı diqqətinizə çatdıracağım. Ünvanlı sosial yardım proqramı genişləndiriləcək deyirlər. 2019-cu ildə ünvanlı sosial yardım proqramı çox geniş şəkildə 70%-ə qədər artırılıb. Ümumilikdə 296 min üzvü olan 72 min ailəni əhatə edib. Ailələrə ödənişin məbləği də artaraq 209 manata bərabər olub. Bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev deyib. 2020-ci ildə də bu proqram genişləndiriləcək. Bir çox meyarlar yüngülləşdirilib, bunun üzərində işlər mütəmadi olaraq davam edəcək və Azərbaycanda ünvanlı sosial yardım proqramının tam şəffaf, tam təkmil həyata keçirilməsi üzrə tapşırıqlar tam icra olunacaq deyə nazir bildirib.